siz Photoshop həvəskarları, yeni dərsimizdə salamlayıram sizi. Bu gün qeyri-adi maraqlı bir effekt ə, hazırlamağı öyrənəcəyik ilə Photoshopda. Şəklin üzərinə əlavə işıq xətləri və işıq effektləri gətirmək. Ə, bu həm maraqlı bir effekt de, eyni zamanda da Pen Tool aləti vasitəsilə işləməyi bizə öyrədəcək. Qısaça olaraq Pen Tool aləti ə, haqqında sizə məlumat verim. Ə, alətlər panelində bax belə bir Pen Tool aləti var. Biz onu buradan seçərik. Pento aləti ümumiyyətlə bizdə 2 rejimdə işləyir: pass və shape rejimi. Bu rejimlərin bir-birindən fərqi nədir? Əgər mən burdan shape rejimini seçsəm, mənim üçün xüsusiyyətlər panelində əlavə olaraq ə, quracağım, belə deyək, naxış və ya fiqur üçün daxili içinin rəngi və konturlarının rəngi həm də qalınlığını burdan seçə bilərəm. Və mən burada belə deyək, Pento aləti ilə nəsə qurmağa başlayanda, bax belə bir formada Avtomatik yeni bir qat əlavə olunur və mənim qurduduğum fiqur avtomatik olaraq burdan seçilmiş rənglə doldurulur. Lakin gəlin digər, mən bu qatı silirəm və digər rejimə baxaq. Digər rejimdə işləyəciksə, biz burdan pass rejimini seçirik və bu rejimdə yeni qat yaratmaq bizim özümüzdən asılıdır və biz onu mütləq yaratmalıyıq. Ee, ona görə layer panelinə baxın burdan. Bu düyməni sıxıb yeni qat əlavə edilir və ya klaviatura da control shift və n düymələrini sıxmaq vasitəsilə. Yaradaq yeni qat. Bunun adını qoyaq. E, Osunu qoy. İşıq. Bax belə bir formada. İndi isə pen tool alətimiz vasitəsilə biz bax bu şəkildə əks olunan rəqasımızın bədənini əhatə edən bir işıq xətti götürəyik. Bir bəzərcə bizim e, belə deyək, rəssamlıq qabiliyyəti tələb eləyəcək, amma ki elə də çətin deyil bu alətlə işləmək. Və görürsüzsə biz bax birinci nöqtəni burada sıxırıq ikinci nöqtəni qoyandan sonra şəklini müəyyən bir nahiyəsində əlimizi mışqadan çəkmədən biz ona bax belə bir formada müxtəlif formalar tətbiq edə bilərik. Və bu qaydada başlayırıq. Bax belə bir formada xətti yaratmağa. Əgər hər hansı bir istiqamət bizi qana etməsə, biz onda Control Z düymələrini sıxıb bir addım geri qayıda bilərik. Bax belə bir formada xətt yaratdıq. İndi mən bu xəttin ətrafını ə, belə deyək, istədiyim müəyyən bir fırça ilə doldurmaq istəyirəm. Bunun üçün gəlin alətlər panelimdən fırça alətini seçəyəm, yəni söhbət brush tool alətindən gedir. Sağ düyməni sıxmaqla brush tool-un burdan parametrlərini dəyişə bilərik. Ölçü seçək. Təqribən olsun, bax 25 və ya biraz da kiçiyi seçməyolar, olsun 21. Ə, kənarları sərt yox, yumşaq burcu seçirəm və yaradacağımız o işıq xəttinin rəngini ilkin olaraq rəng palitrasından seçirəm. Məsəl üçün olsun bax belə bir belə bir rəng və vururam OK düyməsini. İndi yenidən qaydıram pen tool-un üzərinə. Sağ düyməni sıxıb burdan stroke path əmrini seçirəm və açılan pəncərədə ə, xəttimiz nəyə nəzərən düzləndiriləcək? Mən burdan tools bölməsindən brush, yəni fırça menyusunu seçirəm və mütləq simulate pressure şəra qoyuruq və okey. Bax belə bir görüntü əldə eləmiş oldu. 2 dəfə 1 2 və delete düyməsini sıxmaqla biz əlavə xətlərimizi ekrandan silə bilərik. İndi gəlin belə deyək, yaratdığımız bu işıq effektinə əlavə parametrləri tətbiq edək. Bunun üçün qatın üzərinə sağ düyməni sıxı blending options əmrini seçirik. Və burada bir sıra effektlər var ki, biz onu naxışımıza tətbiq eləyə bilərik. Olsun, birinci qoyub bevel emboss figura. Yəni qurdğumuz naqş daha həcmlilik, bax belə bir formada tətkik eləyəcək. Kölgə olan hissənin rəngini eyni rəngin daha tünd çalarmasını seçəyək ki, tünd qara rəngdə olmasın. Okay. Ətrafına parıltı verə bilərik. Bunun üçün outer glow bölməsini işarə qoyub və həmin bölməni özünü aktiv eləyirik. Burdan opacity, yəni şəffaflıq dəyərini artırıram. Rəng bölməsini bax burdan klikləməklə yaradacağım o xəttin kontur rənglərini burdan seçirəm və OK-yə də gördüz mən seçdiyim mənim o göy rəng bura tətbiq olundu. Rəngin bir balaca artırıb və yavaşatmaq olar, qalınlaşdırmaq olar, bax belə bir formada. Artıq geridə qalan funksiyalar sizin öz zövqünüzə bağlı funksiyalar olacaq. Bir balaca da aşağı qoyaq. Bax belə bir görüntü əldə etmiş olduq və OK düyməsini sıxırıq. İndi elə bir təsirat yaratmalıyıq ki, bir növ belə deyək, bizim yaratdığımız bu naxış rəkkasımızın bədənini əhatə eləyib. Onda mən bu qatın üzərinə mask tətbiq eləyirəm. Bax bu aşağıda mask düyməsini sıxmaqla və fırça aləti ilə yenidən götürürük. Maskımız ağ rəngdədir, ona görə fırçanın rəngini seçirəm qara. Və fırçanın, eee, belə deyək, ölçüsünü bir balaca artırıram. Klaviatura üzərində olan, əgər kiril dilində, eee, düymələri fikir versəsəz, rus dilində ə, x hərfi, yəni x hərfi ə, aləti kiçildir. Ə, dördüncü zənak var rus dilində rus əlifbasını və ya Azərbaycan əlifbasından ğ hərfi yerləşirəmin düyməsinə aləti böyüdür. Digəri isə qeyd elədiyim kimi kiçildir. Lazım olan ölçünü seçirik ya da ki sağ düyməni vurub burdan size ölçünü istədiyimiz formaya gətirə bilərik. Məsəl üçün tutaq naxış gəldi burdan. Ayaq nahiyəsinə hələ edir. Keçir bax bu istiqamətdə. Tutaq keçdi. Bax fiqurumuzu Daha doğrusu modelimizə əhatə elədi. Yəni belə bir formada silim əməliyyatı aparıram burda. Sadəcə bir balaca səliqəli olmaq tələb olunur. Bu bölmətdən silərik. Daha rahat işləmək üçün şəklə ekrana yaxınlaşdırmaq olar bax belə bir formada. Və yaxınlaşdırmaq üçün öncəki dərslərimizdə də qeyd eləmişdik, kontrol düyməsini tutub plus, yəni üstəgəl işarəsindən istifadə eləyə bilərik. <coughs> belə demək olar ki bura qədər olan işimiz bitdi. İndi gəlin şəklin üzərinə əlavə effektlər tətbiq eləyək. Mən burada ə, yenə boş bir qat əlavə edirəm ə bunun işin adına qoyaq bu qatın olsun, qoy parlaqlıq. Və enter düyməsi çıxırıq. İndi çox sadə şəkildə mən fırça alətini götürürəm. Sağ düyməni sıxı bir balaca ölçünü artırıram, mürəmm istəyən formada və hər dəfə müəyyən bir rəng seçməklə şəkil üzərinə müxtəlif rəng parıltıları əlavə edirəm. Tutaqm bir olsun bax belə bir formada. Bir daha rəngi seçirəm, dəyişirəm. Okay. Bir belə İndi də gəlin seçək sarı rəngdə. Olsun bax belə bir formada. Belə. İşıq effektlərini qoyduq. Təbii ki, bu belə qalmayacaq. Biz ə, blend modla işləyəcəyik. Bax buradan normal yazılıb. Biz onu açırıq. Seçirik məsələn darken və müxtəlif rejimləri keçirtməklə biz yoxlayırıq görək hansı rejimdə ə, effekt daha maraqlı olar və bax bu rejim məncə daha maraqlıdır və lighten formasında bunu saxlayıram istəsək. Əlavə effektlər də bura tətbiq eləyə bilərik. Bax belə bir formadır. İşığı bir balaca artıraq. Belə. Ardınca daha başqa effektlər tətbiq eləyəm, eləmək istəyiriksə, yenə bir daha qat yaradıram. E, Pen tool alətindən yenə istifadə eləyə bilərəm. Pen tool seçirəm və paths rejimində. Baxın, burada belə bir fiqurlar əmələ gətirirəm. Və shift düyməsini saxlamaqla düz xətt formasında mən burada seçimlər edə bilərəm. O순 vaxtı məsəl üçün belə bir şey. Bu fiquru gurdum və üzərinə sağ düymə sıxıb Max Selection, yəni seçim yarad əmrini seçirəm və OK. Görürsüz bax bura qeyd alındı və yeni qatda həmin bu qeyd alınan bölməni mən ağ rənglə boyuyuram. Bax burdan bu düyməni sıxmaqla ağ rəngi keçiridirəm önə və klaviatura da Alt Delete düymələrini vurmaqla bu hissəni boyuyuram və control d düyməsini sıxıb seçimi ləğv eləyirik. İndi isə gəlin yenə blend modu dəyişək və müxtəlif rejimlərə keçirtməklə biz baxırıq görək bizə uyğun olan maraqlı effekt nə olar. Bax belə bir effekt aldıq. Mən bir balaca opacity dəyərini aşağı endirirəm və bunun da üzərinə sağ düyməni vurğun blending options olsun bevel emboss. Bax belə bir əlavə funksiyalar tətbiq eləmək mümkündür. Belə bir form olsun, okey. Bu qatın o cümlədən kopyasını yaratmaq olar. Necə yaradırıq? Ya Ctrl+J düymələrini sıxırıq, ya da Alt düyməsini saxlamaqla, təbii ki, həmin qatın üzərinə yerləşirik. Mısqı ilə həmin hissəni geriyə doğru dartırıq da və belə ikinci bir nüsxəni aldıq. Və mən bir balaca buna düzəliş şey edim. Ctrl+T düymələrini sıxırıq, üzərinə sağ düymə Flip horizontal və flip vertical əmrlərindən istifadə edə bilərəm ya da sadəcə muşkanı kənara gətirirəm, bax belə bir formada üzərinə əlavə düzəlişlər aparıram. Bax belə bir effekt alınacaq. E, tam gözəl görünməsi üçün mən hər iki qatın opə hissə, yəni şəffaflıq dəyərini daha aşağı bax belə bir formada keçirə bilərəm. Belə ümid eləyirəm ki Video sizin xoşunuza gələcək. Əvvəl sonda bir şeyə qeyd edəlik. Bax, qatları belə bir formada açıq qoymuruq. 1-ci qatı seçirik və Shift düyməsini saxlamaqla sonuncu qatımızı da qeydə alıb klaviaturadan Control E düymələrini sıxmaqla bütün qatları birləşdiririk və sənədi, yəni şəklimizi yaddasöz etmək istəyiriksə, fayl düyməsini açırıq, save as yerini seçirik misal üçün olsun Rabochisto və sənədə ad veririk burdan. Qoy olsun dəkkas. Və təbii ki, formatını bilirsiz. Şəkil ən geniş tətbiq olunan şəkil formatımız JPEG formatını seçib, saxlama düyməsini vurmaqla onu yaddaşa ötürürsüz. Və gəlin baxaq, nə kimi şey alındı? Bax, belə bir şəkil yaratmış olduq. Belə. Bu günə bu qədər. Növbəti dərslərimizdə görüşərik.